Salam, hər vaxtınız xeyr. Premier Liqamızda 22-ci turun bağlanış maçı məhz bu stadionda Azərsun Arenada keçirilir. Yerli komanda Ağdamın Qarabağ klubu Sumqayıtı qəbul edir. Çox maraqlı oyun bizi gözləyir, çünki buna qədər keçirilən 3 oyunun hamısında heç-heçə qeydə alınıb və Qarabağın ən yaxın izləyicisi Neftçinin Qəbələ səfərindən xaltkisi ilə qayıtması bugün Ağdam təmsilçisi üçün əlavə bir stimul olacaq. Onlar öz turnir cədvəlindəki mövqeyini daha da yaxşılaşdıra bilərlər. Səbirsizlə bu oyunun başlanğıcını gözləyirik. Şərhçiniz Şəmsəddin Abbasovdur. Maç başlandı. Rauf Cabbarovun start fiti səsləndi. Zubirdən seyirli hərəkətlər. Oğuz Ukvabena qapıya zərbə. Mehdi Cənnədov bu topu gözləyirdi. Amma burada mənə gəlir ki, haqlı olaraq indi Azobic üzr adını Oğuz Ukvabena'ya bildirir. Ukvabena əlini havaya qaldıraraq sanki Azobic'dən üzr istədi. Rəhim Sadıxov düşünülmüş bir addımıydı bu. Topu bıraxdı Xəyal Nəcafova. Rəhim indi özü irəliyir. Rəhim Sadıxovun sağ cinahı ötürməsi Dmitro Nağıyev topladı. Nağıyevin ötürməsi qapıya zərbə olacaq. Qapıya zərbə indirilir və indi söyləyə bilərik ki, bu oyunda ilk real %100 gol vəziyyətli Sumqayıt yaradır. Teylur Mütəllimov topu qəbul etmədən birbaşa qapıya göndərdi. Kimdən oynayacağına baxır. Zubir burada işarə etdi Cəfər Quliyeva. Hücuma dəstək ol. Ötürməsi nedir? Ovusu'ya Zubir, Ovusu. Azobic! Bu dəfə Ovusu xəstəlik etmədi. Topu Azobic'ə bıraxdı. Azobic'in zərbələri biz bilirik necə qüvvətli və ən əsası necə dəqiq olur. Bu dəfə də dəqiq idi. Top çərçivəyə getdi, amma Mehdi Cənnədov hər şeyi görürdü. Geridə Bədəlov var, amma yox. Top cərmə meydançasına çatdırıldı və indi burada diqqətlər hakimə. Təkrar zərbə qaydan topa. Bu zərbənin də qarşısını müdafiəçilər kəsdilər. Və burada Öncədən topu oynamışdı Kevin Medina. Korner yerinə yetirilir. Uzaq küncə ötürmə. Qapıya zərbə. Mehdi Cənnədov topu tutur. Oğuz Ukvabena sağ cinahdadır. İlk dəfə burada onu görürük. Maksim Medvedev cərbə meydançasındadır. Maksim və indi top çox az fərqlə qapıdan aralı keçdi. Maksim Medvedev ayağını tutub. Qayda pozulmamışdı ona qarşı. Hakim bildirir Murad Xaçayeva. Epizodun sonunda zədələndi Maksim. İzləyirik. Rauf Cabbarovun işarəsi gəlir. Azobic'in zərbəsi və Mehdi Cənnətov. Kimin olduğu küncə topu göndərdi. Azobic, Andrade topu qaytardı Zubirə. Zubir. Ovusu Kvabena. Kvabena yox. Zərbə alınmır amma indi qaydan topa zərbə və artıq əks hərəkətdə yaxalamışdı. Azobic Mehdi Cənnətovu sadəcə onun zərbəsində dəqiqliyi burada çatmadı. Top çərçivəyə getsəydi heç şübhə etmirəm ki o zaman hesab artıq açılacaqdı. Oyuna daxil etmədi amma bu haradasa xeyir verdi Qarabağa. İndi fikir verin çünki Sumqayıt futbolçularına səhvi yol verdilər. İndi Qarabağ əks hücumdadır. İlk dəfə bax belə bir boşluqlar yaranıb Sumqayıtın müdafiəsində. Qapıya zərbə və top qapıdadır. Rikoşet, Abdullah Zubir 1-0. Qarabağ Arzuan qolu vurur. Biraz bəxti də getirdi burada Qarabağın amma bəzən şəh güclünün tərəfində olur və bu epizodun sonunda ən güclü Abdullah Zubir oldu. Qarabağ 1 Sumqayıt 0. Zubir indi Əmirəfizovda rullanır. Daha bir şans Qarabağ üçün və burada Oğuz Ukvabena hesabı 2-0 etməyə borclu idi. Və Rauf Cabbarov artıq bu zamanın bitdiyini bildirir. Beləliklə Qarabağ Sumqayıt maçında birinci hissə başa çatır. Yenidən formasını dəyişir və üst-üstə 2 futbolkada indi meydana çıxacaq. Bu arada Qarabağ hücumdadır. Zubir, Zubir cərmə meydançasındadır. Zubirin zərbəsi Mehdi Cənnədov top qapı dirəyindən geri dönür və Qarabağın bacarmadığını burada Cəmaləddin Xoca Niyazov edir.
Birinci hissənin sonunda Qarabağ fərqləndi. İkinci hissənin əvvəlində də Qarabağ fərqlənir və buna görə Cəmaləddin Xoca Niyazova təşəkkür etməlidir Qarabağ. Andrade, Azobic, Ovusu Kvabena, Kvabena! Yox, qeyri dəqiqdə ötürməsi. Yaxın küncü nişan almağa çalışdı, alınmadı. Çox pis ötürmə etdi. Ötürməsi Elvin Cəfərquliyeva dəqiq alındı. Cəfərquliyevin yanında Ovusu Kvabena var. Cəfərquliyev oyunu üzərinə götürüb irəliyir. Cəfərquliyevin zərbəsi Mehdi Cənnətov. Burada qayda pozulur. Xoca Niyazov bu dəfə hər şeyi dəqiq etdi. Topu qapısından deyil. Sadəcə meydandan çıxardı və dərhal da ayağından zərbə aldı. Toral Bayramov. Toral Bayramovun zərbəsi. Ho-ho! Bu top qapıdan keçsəydi, bəlkə də turun ən gözəl qolunun şahidi olardıq. Sol ayağı ilə uzaq doqquzluğu yaxşı gördü Toral Bayramov. Rəhim Sadıqovun ötürməsi yaxın küncə. Qapıya zərbə. Və indi hesab 1-ə inir. Burada ardıcıl ikinci hissədə müdafiəçilərin səhvləri iki qolun vurulmasına səbəb olur. Əli Qurbani, bax bir qədər əvvəl Oğuz Ukvabayanın hiss etmədiyini hiss etdi. Sanki bilirdi top oraya gələcək. Və özünü çatdırıb, bir toxunuşla topu qapıdan keçirir. Zubir. Andrade, Zubir, divar ötürməsi yaxşı alındı. Oğuz Kvabena, Dabanı ilə Azobicə və Cənnətov burada uzaq küncə gedən topu tutur. Əla bir kombinasiya izlədiyi Qarabağ futbolçuları burada çox gözəl, baxımlı bir hücum təşkil etdilər. Vüqar Mustafayev, Toral Bayramov topu ələ keçirir. Qeyri dəqiq ötürmə Vüqar Mustafayevdan Toralın zərbəsi və Mehdi Cənnətov. Sol ayağı sanki topdan mərmi çıxdığı kimi topu qapıya yönəldir. Qapıya zərbə olacaqmı? Top qapının üstündən keçir və burada hakim bildirir ki, qapıdan zərbə yerinə yetirilməlidir. Oğuzu Kvabena ilə ayağa qalxa bilməyib. Zubir. Zubir. Yerlə ötürmə, qeyri dəqiq oldu Azobic. Cəfər Quliyev. Qarabağ indi Sumqayıtı qapısına sıxıb. Zubir zərbəsi! Və 3-1, Abdullah Zubir yaxın küncə qarşı alınmaz bir zərbə indirdi. O qədər də qüvvətli deyildi bu zərbə, amma ən əsası dəqiq oldu. Qol, Abdullah Zubir, Qarabağ 3, Sumqayıt 1. Çox rahat bir şəkildə bu son 2 dəqiqəni oynamağa imkan yaratdılar Qarabağ üçün Sumqayıt futbolçuları və bunun da acısını indi dağıtdılar. Zubirin əhatəsində 5 futbolçu var, amma buna baxmayaraq Zubir topu qəbul edir, fırlanır. Zərbəsini indirir və hökumda qoluna sevinir. Andrade rəqibini 2 futbolçunu aldatdı. Andrade irəliyir. Solda boşluq var. Evlilir Cəfər Quliyevi. Görür burada Patrik Andrade. Cəfər Quliyev cərbə metrosuna daxil olan kimi ötürməsini edir. Və burada Zobic həlledici zərbəni dəqiq yerinə yetirmədi. Bu qol olsaydı çox gözəl bir kombinasiyalı bir qol izləyəcəkdik. Oğuzu Kvabena. Biraz bölgədə qalıb Oğuzu. Oğuzu. Oğuzu irəliyir. Oğuzu alacaq hərəkətlər, qapıya zərbə, Mehdi Cənnətov topu qaytarır, təkrar zərbə olacaqmı? Zubir, Zubir və top çox az bir fərqlə qapıdan aralı keçdi. Dördüncü qola çox yaxın oldu Qarabağ. Sumqayıt futbolçularında isə yorğunluq, sanki apatiya bəzi hallarda hiss olunur. Zubir top istəyir, amma Patrik Andrade. Onunla deyil, Azobic ilə oynadı. Azobic, Zubirə topu çatdırdılar. Zubir, Zubir, dördüncü qolu vuracaqmı? Alınacaqmı Zubir? Hamını aldatmaq istədi. Özünü də burada hətta aldatdı və hekunda zərbə anını qaçırdı. Amma bu heç nəyi dəyişmir. Qarabağ öz qolunu vurur. Dördüncü qol gəlir. Sanki artıq əsas təhlükə soğuşmuş kimi görünürdü, amma yox. Azobic, əgər top ondadırsa, hər an təhlükə gözləmək lazımdır və Azobic Mehdi Cənnətovun qapıdan çıxdığını görüb, başı üzərindən topu qapıdan keçirdi. Bir daha izləyirik. Zubir şov izləyirik biz bugün. Zubir burada nə etdi? 4-5 futbolçunu özünə cəlb etdi. Və beləcə Azobic burada tam boş qalmışdı. Başını qaldırdı, vəziyyəti düzgün dəyərləndirdi və topu qapıdan keçirdi. Toral Bayramov topladı. Toral. Matic. Matic. Matic'in yaxşı zərbələri var, amma Oğuzu ilə oynadı. Oğuzu Kvabena. Kvabena topladı. Uzaqdan qapıya zərbə Mehdi Cənnətov.
burada Qarabağın iki futbolcusu toqquşur. Hakim bilir ki top Qarabağda da oyunu devam etmeye lazımdır. Qapıya zərbə endirilir. Toral Bayramov Mehdi Cənnətov topu qaytarır ama Qarabağın iki futbolcusu elə ki ayağa qalxa bilmir. Ve bu da son. Rauf Cabbarov bununla da oyunun final fitini səsləndirir. Maç 4-1 hesabı ilə Qarabağın xeyrinə nəticələnir. Sağ olun, gələn görüşlərə.